Fizioloji bədənin qidası, ehtiyacı qidadırsa, ruhumuzun qidası infarktır. Ruhumuzun qidası infarktır. Bu can yeməkdən məhrum olsa ölər, ruh infarktan məhrum olsa ölər. Ruh infarktan məhrum olsa ölər. İmkanın yoxdursa infaq eləməyə, niyyətli infaq elə. Dedən Allah pulum olsaydı, mən də kəsib parayla tutardım. Niyyət və Allah yazıq narahat olun. Hazreti İmam Sadiq nə deyir? Buyurur, infaq etmirsiniz, xəsislik edirsiniz ona. Davamında gətirir zikir mövzusuna. Deyir, infaq eləmirsiniz, xəsislik edirsiniz, niyə? Həqiqətən insan niyə belədir ki? Axı, insan oldu, infaq yəni Allahın yolunda xərcləmək. Fiziyoloji bədənin ehtiyacı qidadırsa, ruhun qidası infaqdır. Biz infaq eləyəndə rahatlaşırıq. Əsl məsələ budur ki, Allah ruhu bu ruhiyyədə görmək istəyir, infaq etmək ruhiyyəsində. Sən bu ruhda ol, hətta fəqir bu ruhda olsun, mənim də olsun, verim. Çünki bu ruh, bu düşüncə, bu ruhiyyəyə bizim ehtiyacımız var. Nəticə nədir? Biz fəqiri, fəqir bizi doyurur. Biz onu qidalandırırıq, o bizi qidalandırır. Yəni, fəqirlə imkanlar arasında bir adekvat proses gedir. Bu dünya belədir, inanın mənim bu sözümə. Bu dünyada qarşılıqsız iş yoxdur. Yaxşılıq etmirsənsə qarşılığı mütləq gələcək. Pislik etmirsənsə qarşılığı mütləq gələcək. Bu, Quranın ayəsidir və ilahi sünnədir. İn əhsəntum, əhsəntum, yəni fusikum. Yaxşılıq etmiş özünüzə və in əsərtum fələha. Pislik də özünüzə qalacaq. Pislik də özünüzə qalmalıdır. Bu dünya bundan ibarətdir. Ona görə bizim infaqa ehtiyacımız var. Bəzi adamlar bunu başa düşməyib, elə bilib ki, infaq eləyəndə yalnız qarşı tərəfi doyurur, özü da heç nə. Xeyr, fəqir də sənin ruhunu doyurur. O da sənə mənəvi qida verir. Mənəvi qidalanmaq üçün şərait yaradır. Bu da fəqirin sənə yaxşılığıdır. Ona Quranda ayədir, buyurur, İzə qilə ləhum ənfiqu mimmə rızıqəkumullah. Allahın yolunda xərcləyin malınızdan, əlinizdə olandan nə deyirlər? Qaləlləzîne kəfərhum, lillezîne əmənum, ənətuimu mən ləv yəşəullah ətəmə. Biz niyə xərcləməliyik? Allah sizi də verərdi o fəqirlərə, bizə qalıb. Bunlar elə bilirlər, xərcləmək yalnız fəqirlərin ehtiyacıdır. Xərcləmək həm fəqirin, həm imkanının ehtiyacıdır. İmkanını xərcləməklə ruhunu qidalandırır və eyni zamanda fəqiri qidalandırır o fizioloji bədənini, bu bədəni. Bu cür nə baxaq, bu cür nə təhlil edəyik. Hətta bəzi vaxtlar bundan da yuxarı sözlər deyiblər. Bundan da yüksək. İmamlar fəqirlərə yaxşılıq edəndə öz əllərini öpürdülər. Deyirdilər ki, əlinizi niyə öpürsünüz? Deyirdiniz, əlim sanki Allahın əlinə deyir. Çünki hədislərdə var, yəxuzu sədəqat, sədəqəni alan Allahdır. Ona görə əlimi öpürəm, mənəvi mənada deyir də. Əlimi ona görə öpürəm. Görür insan hansı həddə gəlib çata bilər. Bu düşüncələrlə yaşasın, bu fikirlərlə.